Zeynep olmasa özünü təqdim edərdin. Əhmədzadə Röya, Elvin qızı, 4 nömrəli məktəb 3 sinif. Çox gözəl. Xaçman şəhəri 4 saylı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Əhmədzadə Röya. Kim qızı? Elvin qızı. Elvin qızı. Çox gözəl, biz də çağdaş təhsil komandası olaraq bu günlərin sizin qonağınızdır. Təbrik edirik. Arzu edirik ki, müştiyyatlara layiq görüləsən, həmçə vətənimizin başını uz eləyəsən. Biz Sağdaş Təhsil Komandası olaraq bir müddət əvvəl sizin məktəbimizə olmuşduq. Qabaqca şagirdlər, əlaçılar, şeir deyənlər, şeir yazanlar, rəsim çəkən şagirdlərin adlarını götürmüşdük. Onlardan bir də sənsən qabaqca şagird kimi arzu edirik ki, ən yüksək adlara layiq görürsən. Biz səni tanıyırıq və istəyərik ki, daha geniş şəkildə səni tanıyaq. Neçənci ildən adınızdan, gözəl balamız? 2012. 2012. Orta məktəbə lisənsi də getirmişsən. 2009-da. 2009, 2008-ci yıllar, elə mi? Orta məktəbə getirmişsən. Çox gözəl. İndi alacaq lisənsi 9-dan. 3-cü sinifdə. Gələcəkdə hansı peşəni sahib olmaq istəyirsən? Uşaq həkimi. Uşaq həkimi olmaq istəyirsən. Çox gözəl. Arzu edir ki, gələcəkdə ən yüksək bal toplayasan və tibb universitetinə qəbul olasan və vətənimizin başını hər yerdə uzaq eləyəsən. Əhalimizə gözəl xidmət eləyəsən. Xəstələri müalicə eləsən, müayinə edəsən, düzdürmü gözəl balamız? Bax, bizim 44 günlük müharibədə Azərbaycanımız zəfər çaldı. Bu zəfər çalmanın səbəbkarı birinci başda Cənab Prezidentimiz İlham Əliyev və o cümlədən zəfər ordumuz, yiğitlərimiz, şəhidlərimizin qan nəticəsində, qazilərimizin qan nəticəsində torpaqlarımız alındı. Torpaqlarımız alınanda hansı hissləri keçirdin sən? Sevindin mi? Bəli, çox sevindim. Qürur hissi duydun mu? Bəli. O şəhidlərimizlə bağlı nə deyə bilərsən? Allah bütün şəhidlərimizə rəhmət eləsin, biz onlarla fəxr edirik. Bəli, bizim şəhidlərimiz əgər olmasaydılar, biz bugünkü gündə Şuşa şəhərini alınməzdik, Kəlbəcərimizi, Laçınımızı alınməzdik. Gələn çəkişlərimizi sizlərlə bərabər inşallah Laçınımızda, Kəlbəcərimizde, Ağdamımızda aparmaq ümidimizdə. Bir daha təbrik edirik. Arzu edirik ki, ən yüksək adlara layiq görülsün nəvəniz. Hər bir atanın, ananın, nənənin, babanın ən böyük arzusu nəvələrindən xoş günlərini görməkdir. Təbrik edirik. Bunun da yüksək adlara layiq görürsün. Nə arzu edə bilərsiniz bizim gözəl balamıza, nəvənizə, nə arzu edə bilərsiniz? Arzu edirəm ki, öz arzusunu çatsın. Çıxarsın 11-ci sinifi, yüksək balla üniversitə girsin. Öz peşəsinə, hansı arzusu varsa o həmin arzusuna çatsın. Hər kim istəyir, qoy öz arzusuna çatsın. İnşallah, arzu edirik ki, gələcəkdə uşaq həkim olsun. Həkim olsun. Və Azərbaycanımıza xidmət eləsin. Xidmət eləsin. İnşallah. Təbrik edirəm. Allah sağ olun, heç bir evdə böyüsü eləməsin, siz kimi anaları əsir eləməsin, Laçanı sağ olsun. Təbrik edirəm, buna da yüksəyətlər Allah'a görürsün. Əlində haqqı müşama, ona səs verdi hamı, ulu tanrı ilhamı, çox görməyiz elinə. Gündüz xoş xoraqlıdır, gecə çır çıraqlıdır, ilham daim bağlıdır millətinə, elinə.